Amerika Birleşmiş Ştatları hökuməti dünyanın ən böyük kriptovaluta birjası olan Binance-ı 4,3 milyard dollar cərmələyib. Buna səbəb Binance-ın çirkli pulların yuyulması ilə mübarizə və sanksiyalarla bağlı qanunvericiliyi pozmasıdır. Birja bir sıra qeyri-qanuni subyektlərə platformada sərbəst ticaret etməyə icazə verib. Maraqlıdır ki, Binance illər əvvəl Birləşmiş Ştatlar bazarından çıxdığını açıqlamışdı. Lakin ölkənin maliyyə naziri Janet Yellen bildirib ki, şirkət Amerika Birləşmiş Ştatlarındakı istifadəçilər və ölkə ilə əhəmiyyətli əlaqələri davam etdirib və şübhəli əməliyyatlar barədə məlumat verməyib. Yellen vurğulayıb ki, platforma Amerika Birləşmiş Ştatları sanksiyalarını pozaraq 1,5 milyondan çox virtual valyuta ticarətinə razılıq verib. Bununla bağlı Binance-ın baş icraçı direktoru Changpeng Zhao'ya qarşı cinayət işi başlanılıb. O, ittihamları qəbul edərək istifaya getməyə və 50 milyon dollar cərimə ödəməyə razılaşıb.